Galanews.com saytı xəbər verir ki, İran'da yeni növ koronavirus səbəbindən ölənlərin sayı 127 nəfər artaraq 1812-yə çatıb. İran dövlət televiziyasının verdiyi xabərə görə, Səhiyyə Nazirliyinin İctimaiyyətlə Əlaqələr üzrə mütəxəssisi Kianüş Cəhanpur, COVID-19 səbəbi ilə son 24 saatda 127 nəfərin həyatını itirdiyini açıqlayıb. Beləliklə Cəhanpur ümumi itginin 1812-yə qədər artdığını, yolxu hadisələrinin sayının 1411 artaraq 23049-a çatdığını bildirib. Cəhanpur virus ayılxanlarının orta yaşının 59 həyatı trənlərin ortalama yaşının 64 olduğunu və müalicəsi başa çatdıqdan sonra 8376 insanın xəstəxanadan evə göndərildiyini bildirib. Qeyd edək ki, İranda COVID-19 ilk olaraq fevralın 19-da Qum şəhərində aşkar edildi və sonra bütün əhaliyyətə yayıldı.